sevdi yürek, sen oldun bana tek gerçek. Düşündüm o da sevecek, bu sevgide suçluydum tek. Gördü gözler, sevdi yürek, sen oldun bana tek gerçek. Düşündüm o da sevecek, bu sevgide suçluydum tek. Aç gözünü sen de bir bak, sensizlik olmuş bana da. Ölürsen de kim olacak, bu sevgide suçluydum tek. Aç gözünü sen de bir bak, sensizlik olmuş bana da. Ölürsen de kim olacak, bu sevgide suçluydum tek. Bu sevgide suçluydum tek. Aç gözünü sen de bir bak, sensizlik olmuş bana da. Ölürsem de kim olacak, bu sevgide suçluydum tek. Ağlamaktan bu gözlerim kurumuş bir sehra gibi. Gel ömrüme bulutumu, ya üstüme yağmur gibi. Gel dünyamın rüzgarı ol, kovup al bütün dertleri. Ama kendin dönsen geri, yaşatsan bana sevgini. Ağlamaktan bu gözlerim kurumuş bir sehra gibi. Gel ömrüme bulutumu, ya üstüme yağmur gibi. Yaxşısınız. Hoş gördük hər birinizi. Çox gözəl görsəniz. Yaxşı deyirsiniz. Bir alqışlar gəlsin sizi görək. Ekran qarşısında bizi izləyən bütün tamaşaçıları salamlayırıq. Bu günləri də həmişə kimi əsil şov var. Pozitiv gün arz edirik. Ayda, mən bu gün kabloqlarım elə böyüdür ki, Noruz gəzə bilmirəm. Mən kömək eləyərəm. Elə bir üstündə tık belə yəmək. Hə. Bəlkə birazdan çıxardarsan, sənə nə var ba, ki? Ba, ba. Elnarənin canı sağ olsun. Elnarə butik çox gözəl geyimlər var. Bəli. Artıq uca geyinə bilmirəm uzun kabloq. Sizdə də elə şey olur qızlar? Əlbəttə çox hündür artıq geyinmək olmur. Ha, qızımız məndən balaca olar yaxşıca, amma səndə də elə olur. Özünüzü yaxşı hiss edirsiniz əsasən. Mən arada özümü elə qocalmış kimi hiss edirəm. Bizim musiqiçilərimiz necədir? Bizim musiqiçilər Əkbər və onun dostları. Gəlin alqışlayaq. Gəlin alqışlayaq. Yaxşısınız. Bu nə şeydir? Hiss olunur ki, əlasınız. Pampara. Bilməliyim. Aha. Elə. Fərhad Hacıyev, Emil Xəzər, mən də Əkbər. Çox gözəl. Emil Xəzər, Xəzər Ləngarak. Gözəl görsəniz. Dumana saldı, bu qəribə bir musiqidir. Mənim mahnı oxu, Novuzun. Amma çox gözəl mahnı. Mən Novuz istədi, dedi. Artıq dördüncü dəfədir və yaxud beşinci dəfə deyirəm ki, Səidə suçluğunu oxu. Səidə suçluğunu oxu. Axır ki, suçluğunu oxudu. Bilmirəm, suçlu kimdir ümumiyyətlə? Nə kimi? Kimdə bilmirsən? Hamı suçlu. Bəs nəyi bilirsən? Hansımız təbizik, hamı bilir. Və bizimlə bərabərdir DJ Nano. Nano, mən deyə mahnıları yazdım.
Yazdığı mahnıları. Hə? Deyir çox yaxşı mahnılar yazmışam. Başa düşürüm, nə deyir? Deyir çox yaxşı mahnılar yazmışam. Öz üzərimdə işləmişəm. Heç işləyən oxşamır. Bir dənə də təzə bir mahnı qoy görək. Bir dinamika, əl çalın DJ-imizə. Dersini örgənin. Benden olsa belli şapar bana. Binası bütün gün oynayarım. Şimdi bizim bir DJ'miz gelecek. Ama bu radyo DJ'di. Özde çok peşekar insandı. Bizim sevdiğimiz o sana kıymet verecek. Dostumuzdur. Hatırladım ki Kazım. Kazım bizim 106 için DJ'di. Radyo DJ'di. Yani, show business'de sayılıb seçilən DJ'lerdi. Ümumiyyətlə, show business'i dərindən bilen insanlar var. Biri de Kazım'dı. Hansı ki, Kazım hamını tanıyır ve hamının hayatını da bilir. Show business'de ne baş verir? Beləliklə, Kazım Süper gəlir! Sağ olun, siz necəsiniz? Sabahınız xeyir olsun. Bilmiyorum, sabah demək olar yoxsa yox? Bizim için sabah sayılır aslında, ama onlar da. Hem gün ortadır, gün ortadır. Yok, gün ortadır. Ama bizim için her sabahdır da. Sabahdır. Biz gec dururuqsa deməli sabah. Bir eş deyib, normaldır, yaxşı. Necəsiniz, nə var, nə yox? Yaxşı, sən necəsən? Nə qəşəng studiyanız var, nə qəşəng. Bəyəndi. Hə, çox. Görürsən, özümüz də qəşəngdir, studiyamız da qəşəngdir, auramız da qəşəngdir. Yox, tamaşaçılarımız. Kazım, bu günleri biz show biznesi araşdıracağıq seninle beraber. Aa, ümumiyyətlə, sözünü kəsirəm. Dünən baxdın maşın şoya. Baxdım, hə. Kazım, mən bilirəm, sənə dostum. Bir dənə söz deyim, aktrisa qayıtdı, dedi ki, əməkdar artist, xalq artisti. Mən başa düşə bilmirəm. Şoda, ümumiyyətlə, nə daxil var əməkdar artist, xalq artisti? Bu bir, ikincisi də Mehriman xanım məndən inciməsin. Burada tamaşaçılar əyləşib. Aygün Kazımovan adını çəkəndə onun bir 20 dənə minimum masası orada yada düşərdi. Amma mən Mehriman xanlarvanı ha oturdum, fikirləşdim 2 saat şov boyu. Hansısa bir obrazı mənim yadıma düşmədi. Var, o da ki, o rol, elə o rolu oynayıb ki, yəni tərbiyyəsiz qadın rolunu oynayıb. Yox, mən heç xatırlamıram o rolunu. O haqda danışmaq istəyirəm. Aygün xanım həqiqətən də Azərbaycanın xalq artisti və divamızdır və mən istəməzdim ki, ən azından Azərbaycan tamaşaçısının qarşısında bu cür ümumiyyətlə hadisə baş versin. Əgər hər hansı bir problem yaranmışsa, mən sözün düzü baxmamışam. Amma biraz baxdım YouTube-da. Sadəcə istəməzdim ki, bu cür belə deyək də, aqresiyanı amma mən bir söz deyim uşaqlar, mən Aygün xanımı yerinə olsa, mən orada indi mənə tanıyan tanıyır bilir necə adam. Mən uşaq o əməkdar artisti, nəyindən asılmayaraq, mən onu elə oturdardım, elə onu da belə eləyərdim. Sadəcə Mehriman xanları var, teatr səhnəsi ilə şounu səhv saldı. Çıxıb səhnəyə Respublikanın xanında. Baxdınız siz də uşaqlar. Bu aqresiya nədir? Baxmışsınız dünən. Aqresiya bu. Bu aqresiya hardan gəlir? Şov biznesdə aqresiya var. Mən başa düşürəm, o xanımın nəyisə əldə etməməyi, insanlar o, tək o xanım yox. Yəni, həyatda adi bir şeyə götürün, bir müğənninin şəklini qoyanda paylaşın. Elə bəzən insanlar elə söz yazır. O insanlar məncə həyatda yarımamış insanlardır. Kimdəsə səndə yoxdur, səndə var, onlarda yoxdur deyə, ona görə insanlara qarşı danışacaq bu haqda da. Abijinlidir. Bizim... Bəli. Bəli. Nə istəyirsən məndən? İstəyirəm ki, bu mövzunu bağlayaq. Bu su da bağladıq da sözünü. Bağladı. Nə istəyirsən? Sən nə başı söhbət edirsən, mən başa düşə bilmirəm. Nə, qonağımızı çağırır. Bizim digər qonağımız var. Hə. Digər qonağımız da ki, həqiqətən də Azərbaycan səhnəsində olmalıdır və Azərbaycan səhnəsində hər dəfə o mahnı çıxan, sabahdı yeni bir mahnı ərsəyə gətirəndə, belə deyək, hit olur. Sabahdın musiqiçidir, ona görə də və düzgün adamlarla işləyir. Mən elə gəlir, buradakı bizim gənclərimiz də onu çox sevir. Çünki mahnıları çox gözəldir. Axırıncı mahnı da mən bek vakallar oxudurub. Bizə yeni bir mahnı da gətirib. Yeni bir mahnı olacaq əsr şovda. Beləliklə gəlir. Elçin Cəfərov! Bəh, bəh, bəh!
Hoş gördük. Elçin. Kazım nədir ki, Elçin Şirin yox, Elçin Cəfərovdur. Dirəm, nə olar, Şirin oğlandı, düz demirəm, bal kimi. Nə gözəl giyinmişsən. Nə yaxsa, Elçin, nə gözəlsən. Mən çalışdığım qədər, yəni, istəyirəm ki, gözəl görsən. Əcəb elədin, canım mənim. Hoş gəlmişsən. Yeni bir sabahınız xeyir olsun. Hər vaxt olsun. Mən deyim də, mən haradasa bir 20-25 dəqiqə bundan qabaq oyanmışam. Hə, onun üçün sabahınız gəlmişsən. Amma çatdırdım da, yəni Allah şükür. Bəli, çatdırmışsan, gəlmişsən. Hoş gəlmişsən. Tamaşaçıları hamınızı salamlayıram. İlk mahnı yeni olacaq. İlk mahnı yox. Diyan da, sən də. İlk mahnı, anə Diyan. Bəstə? Hə. Çox vaxt. Çox vaxt. Elə mahnılar bəstə. Dərhal hazırda reklamların vaxtıdır. Əziz tamaşaçılar, reklamlardan dərhal sonra burada çox şey baş verəcək. Görüşürüz.